Sanki bir bomba var idi və bu studiyada partladı. Yalan detektoru Niyamettin'in hansı yalanını üzə çıxardı? Diqqət, diqqət. Lale Azərtaş 9 sualın düzgün cavabını açıqlayacaq. Həyat yoldaşınıza, evlatlarınızın gözü qarşısında bıçaqla xəsarət yetirmisənmi Niyamettin? Təsir dairəsində növbəti qaranlıq məqama aydınlıq gələcək. Mən hiç uşağımı fikirləşməsəydim, bura çıxmaz idi. Təsir dairəsi sabah saat 15-də Xəzərdə.